Mən Əliyevə Lyudmila Bahəddin qızı müraciət edirəm. Prezidentimizə, onun xanımına, baş prokurorumuz Zakir Qaralova mənə kömək eləsinlər. Mən bir ana kimi müraciət edirəm sizə. Mənə kömək olun. Mənim oğlumu böhtanə salıblar. İlham Mirzəyev tərəfindən xahiş edirəm. Mənə bir ana kimi çox artıq dərəcədə mənə kömək eləyəsiniz. İlham Mirzəyev tərəfindən böhtan atılıbdır ki, gecə saat 1 radələrində işdən çıxarkən boğazına bıçaq dirənibdir. Ancaq onun özünə 2 dənə yalancı şahidlər tutubdur. O yalancı şahidlər oğlumun üzünə durublar. Ancaq oğlum saat 1 radələrində evdə yatarkən 12-də bacısı da bizdə idi. Etibar edin, verilişinə yığılıb baxırdıq. Çünki o bizi həmişə təhqir edir verilişlərdən. İlham Mirzəyevlə bizim qohumluğumuz olubdur. O bizi yaxşı tanıyırdı. Biz də onu yaxşı tanıyırdıq. Oğlumu yoldan çıxartdı, dayısı qızını. O məsləhət gördü. Mən istəmədim ki, o evlənsin. Nişanı qayıtmış qızı idi. Onları yaxşı tanıdığımıza görə mən istəmədim onlar evlənsin. Bu mənim sözümə baxmadı. Mən İlhama zəng elədim, dedim ki, ay İlham, sən eləmə, etmə. Onların arasında 20 yaş fərq var. Axı bu gələcəkdə tutmaya bilər. O mənim sözümə baxmadı, öz sözünü yeritdi. O, onun məqsədi var idi ki, oğlumun varını, dövlətini, mülkünü ələ keçirsin. O məqsəd yönündə hərəkət elədi. Bunlar da bir-birindən tez-tez gəlirdilər və öyrədirdilər qızı. Qız aclıq elan eləyirdi. Gülara, anası Gülara, İlham Mirzəyev gəlirdilər, bizdə dava salırdılar. Axırıncı dəfə möhkəm bunlar yenə qıza aclıq elan elətdilər. Axırda mən qıza dedim ki, qızım, bu böyüklərin gəlsin, görüm nədir, niyə aclıq elan eləyirsən? Anası gəldi, atası gəldi, İlham Mirzəyev gəldi. Gəldi burada bizlə dava elədi. Ondan sonra qıza dedi ki, bıçağı sal qarnına, sok qarnına, saçını yandır ilə. Arxandayam. Gözüm bıçağı sok qarnı var. Bıçağı vur başı var. Narahat oldu elə. Çox sağlı getdi. Elə ilə. Gözüm bıçağı sok qarnı var. Bıçağı vur başı var. Narahat oldu elə. Çox sağlı getdi. Elə ilə. İlham Mirzəyev bizi təhqir eləyib gedəndən sonra mənə dedi ki, gör sənə neyəcəm, oğlunu tutduracam, dizisi də çöhtürəcəm. Mənə hədə qorxular gəldi. Hər Space kanalında bizi təhqir eləyirdi, alçaldıcı sözlər deyirdi. 2013-cü ilin birinci verilişini sırf bizə həsr eləmişdi. Orada o verilişi xahiş eləyirəm sizdən. Tələb eləyin, baxın, görün nələr deyirdi orada. İnternetdən eşitdim bu hadisəni ki, İlham Mirzəyev boğazına bıçaq dirənib. Bir gün polisdən 3 nəfər adam gəldi. İstədilər oğlumu. Gəldilər, oğlum yox idi evdən. Mən də zəng elədim ki, səni polisdən 3 nəfər gəlib. Zəng elədim, özü getdi ora. İzahatını verdi. Sonra izahatın gəldilər, məndən də izahat aldılar. Qızımdan da izahat aldılar. O günü, hadisə baş verən günü, onun deməyi ilə. Burada mənim qızım da yanımda idi, kürəkənim də yanımda idi, nəvələrim də yanımda idi. Biz onun verilişinə baxırdıq ki, bizə sataşır o, hər verilişdə bizə sataşır. Veriliş qutarandan sonra Asif getdi, yatdı. Uşaqlar da getdilər öz evlərinə. Yaxdıq. Bizim heç nədən xəbərimiz yoxdur. Onun məqsəd yönümlüydü, onun hər işləri. Məndən özü də 2 nəfər şahid tutmuşdu. İnternetdən istifadə edib, efirdən istifadə edib. Bizim efir imkanlarımız olmadığına görə
O efirdən çox istifadə edib. Hər verilişlərdə INES kanalında, Space kanalında həmişə bizi təqdir edibdi. Mənim onlara imkanım olmadığı üçün, onlara əlim çatmadığı üçün o dedi ki, səni diz üstə çökdürəcəm. Xahiş edirəm, mənim oğluma kömək eləyin. Kömək eləyin. Qoy istintaqı düz aparsınlar. İstintaqı kimin üstə gedirəmsə, hamı İlham Mirzəyevdən qorxur, dala çəkilir ki, İlham Mirzəyevin işidir. Hamı qorxur, hara müraciət edirəm ki, deyirlər ki, İlham Mirzəyevin işidir, yaxın durmurlar. Mən neyiniyim? İndi mən də sizdən kömək istəyirəm. Bir ana kimi sizə müraciət edirəm. Polisə izahat verdim mən. Gəldi, müstəntiq izahatını verdim. Dedim ki, o zamanları hamımız evdə olmuşuq. Hətta maşın da həyətdə olubdur, stayankada. Gəlib soruşub ki, maşın həyətdədir, gedib ifadəsini dəyişib. Mənə demişdi ki, şəxsi maşınınla qabağımı kəsdi. Sizdən artıq dərəcədə xahiş eləyirəm, mənim oğluma kömək eləyin. İlham bunun hamısını planlaşdırmış dərəcədə eləyibdi, surətdə eləyibdi. Bunun əvvəlcə məndən pul istədi, 120 min pul istədi. Sonra qaldırdı 150 minə, vəkilindən xəbər göndərdi mənim vəkilimə. Verməyəndən sonra bu başladı hər yerə internetdən istifadə eləməyə, efirdən istifadə eləməyə, hamıdan yardım istədi. Bir günün içində mənim evladımı tutdular. Nəyə görə? Niyə böhtanladılar mənim uşağımı? Mən də bu ölkənin vətəndaşıyam. Demokratik bir ölkənin qanunları var. O qanunları xahiş edirəm, sizdən yaxşı-yaxşı araşdırın. Hara gedirəmsə, onun adını eşidəndə hamı arxaya çəkilir. Sizdən artıq dərəcədə xahiş edirəm bir ana kimi. Mənim oğlum böhtanla içəri niyə atılsın? Nə idi günahı? Güc strukturlar tərəfindən obyektiv araşdırılsın. Mənim ancaq xahişim odur. Görsünlər təqsirkardır mı? Öz, iki nəfər qadın tutubdu şahid özünə. Evdə yatan adama nə təhər tutmaq olar? O gecə saat 1-də o qadınlar nə təhər olubdu? Mən müstəntiqə izahat vermişəm. Deyir o qadınlar gəlib space-dən çıxıb, bir də qayıtmayıblar. Harada olub o qadınlar ki, bunun üzünə durub deyirlər ki. Əvvəlcə dedi ki, üzü açıqdır. Sonra dedi ki, yox, üzü səsindən tanıdıq. Niyə İlham Mirzəyevə hamı inanır, hamı qorxur, dala çəkir? Bəs mən neyniyim, hə? Neyniyim mən? İndi sizdən artıq dərəcədə xahiş edirəm. Günahsız adamı tutublar, bir gündə tutub içəri salıb. Nəyə görə? Heç bir sübut yoxdur, heç sübut da tapılmıyor. Bir ana kimi öz prezidentimdən, İlham Əliyevdən, onun xanımından çox artıq dərəcədə xahiş edirəm, mənə kömək eləsinlər. Bu iş obyektiv baxılsın. Mən neyniyim? Onun efir imkanı var. Hamıya çatdıra bilir. Özü bir jurnalist kimi deyir, mən hər yerə gedib gələ bilirəm. Mənim imkanım yoxdur ki, mən sizdən. İndi xahiş edirəm bu işə, ya düzgün baxılsın. Tapşırasınız, düzgün baxılsın. Mən artıq dərəcədə xahiş edirəm. Mənim oğluma kömək eləyəsiniz. Kimə köməyə gedirəm, deyirlər ki, İlham Mirzəyevdir, biz onun üçünə baxa bilmərik. Nəyə görə, o nə tər adamdır ki, hamı ondan qorxur, hamı hədəliyir o. Artıq dərəcədə xahiş edirəm, bir ana kimi mənə kömək eləyəsiniz.